Astağminatlı ailələrin, əlil və qocaların, az yaşlıların rayon mərkəzinə gedə bilməməsi nəzərə alınaraq, Lənkəranın ən iri yaşayış məntəqələrindən olan Boladı kəndində yeni şəxsiyyət vəsiqələri verilib. Bütün xidmətlər Lənkəran şəhər rayon polis şöbəsinin qeydiyyat və şəxsiyyət vəsiqəsi bölməsinin əməkdaşları tərəfindən yerindəcə göstərilib. Dövlət rüsumu isə poçt vasitəsilə qəbul olunub. Səhər saat 9-dan başlayan aksiyada günorta saatlarına kimi 80-ə yaxın kənd sakininə xidmət göstərilib. Müddəti keçmiş şəxs vəsiiqələrinin verilməsi ilə yanaşı, eyni zamanda yeni vəsiqə alanlar da olub. Lənkəran şəhər rayon polis şöbəsi qeydiyyat və şəxsiyyət vəsiqəsi bölməsinin əməkdaşları tərəfindən xidmət keçilir. Əsas məqsədimiz ucdar kəndlərində vaxtı keçmiş şəxsiyyət vəsiqələrini dəyişməkdir. Şəxsiyyət vəsiqələrinin dəyişdirilməsi ilə bağlı müraciət etmiş üç kənd sakininə isə səhhətləri ilə əlaqədar polis əməkdaşları tərəfindən evlərində xidmət göstərilib. Sakinlər onlara göstərilən bu xidmətdən razı qaldıqlarını bildiriblər. Mənim şəxsiyyət vəsiqəm vaxtı qurtarmışdır və təzələmək üçün Məğərəv Lənkəran şəhərinə gedəydim. Ona görə burda gəlib elə birbaşa şəxsiyyət vəsiqəsini mənə yazıb hazırlayırlar və 1-2 gündən sonra mənə təqdim edəcəklər. Şəxsiyyət vəsiqəmi itirmişdim gəlmişəm yeni şəxsiyyət vəsiqəsi almaq üçün. Çox sağ olsunlar ki, bizim üçün belə şəra rahat şərait yaradıblar. Aksiya axşam saatlarına qədər davam edib. Bildirir ki, Boladı kəndində 2200 təsərrüfat üzrə 9090 nəfər qeydiyyatdadır. Onların 4504 nəfəri kişi, 4586 nəfəri isə qadındır. Elnur Ələkbərov, İmran İqbal oğlu, Lənkəran